Haksız, ədalətsiz qoca dünyada Çoxu şər atıb uzaq qaçanda Xəstəlik qapımın zilin çalanda Adil Əliyev dayağım oldu Qoymadı itməyə, məni batmağa Biçarə ümitsiz tənha qalmağa Səs verdi səsimə, qalxdı ayağa Adil Əliyev dayağım oldu Allah'ım her zaman qoy olsun kömək. Onda bu xalqıma var yanan ürək. Dar gündə əl attı, göstərdi dəstək. Adil Əliyev dayağım oldu. Aynadan haqsız yazanlar. O cür insanın haqqından anlar. Bəsdirin yazdığınız. İfşa, yalanlar, Adil Əliyev dayağım oldu. Mən haqqı deməsəm, itib bataram. Cəhənnəm odunu bil qazanaram. O insan böyükdür, ondan yazaram. Adil Əliyev dayağım oldu. Ölüncə dualar ona edəcəm. Böyük qardaş kimi daim sevəcəm. Prezidenti, Bir də onu sevəcəm. Adil Əliyev dayağım oldu. Dedi qurban oğlu, yaşa sən yarat. Qaşdı o zamanlar ağdamlı deputat. Dedi ki, cavansan, hər arzuna çat. Adil Əliyev dayağım oldu.